Belə bir inteqrala baxaq indi. İnteqral 0-dan pi böl 4-ə x tangens kubu x dx. Yenə də hissə-hissə inteqrallamanı bura tətbiq edək. U-muz olsun x, onda du nədir? Dx. Dv-miz də olsun tangens kubu x dx. Mən bunun inteqralı v-ni tapmalıyam, bunun inteqralını tapmalıyam. Necə edirəm? Tangens kubu x-ı necə yazıram? Sinus kubu x bölünsün, kosinus kubu x dx şəkildə yazıram. Bu da vurğuları ayırırım, iki cür yazıram. Sinus kvadrat x vurulsun, sinus x şəkildə yazıram. Sinus kvadrat x-ı mən yaza bilərim, 1 minus kosinus kvadrat x. Bu elə sinus kvadrat x-dir, vurulsun, sinus x yazsın, elə sürət alınacaq. Bölünsün, kosinus kubu x dx. Bu da digər tərəfdən nəyə bərabərdir? İndi bölək. 1 bölünsün kosinus kubu x minus kosinus kvadratı x bölünsün. Kosinus kvadratı x bölünsün, sinus x bölünsün, kosinus kubu x. Kosinus kvadratlar getdi, qaldı sinus x bölünsün, kosinus x dx alınır. Onda mən bunu indi artıq integralını tapa bilərəm, v-ni tapa bilərəm. 1 bölünsün kosinus kubu x-in. İnteqralı nə verir? Bizə məlumdur ki, 1 bölünsün 2 kosinus kvadratı x verir. Sinus x bölünsün kosinus x. Bunun inteqralı nə verir? Ln kosinus x verir, mənfisi ilə verir. Bunun qarşısında bir mənfi var idi, oldu plus. Bu şəkildə yazılır. İndi bu hissə-hissə inteqralını tətbiq edəyim bura. Mən buna bir i hərfi ilə işarə eləsəm, verilmiş inteqralımız nəyə bərabər olar? Uv x vurulsun. 1 bölünsün 2 kosinus kvadratı x plus ln kosinus x sərhədlər də daxil olmaq şərtinə. Minus integral v du. Minus 0-dan pi böl 4-ə 1 bölünsün 2 kosinus kvadratı x plus ln kosinus x dx yaza bilərəm. İndi sərhədləri var. Pi böl 4-ü yazıram. X-in yerinə pi böl 4 yazsın. 1 bölünsün. Kosinus pi böl 4-də 2-də kökətdəki alır. Onun kvadratı nə edir? 4-də 2, yəni 2-də 1. 2-də 1-i vururam 2-yə 1. Ona görə bu birinci ifadə 1 alın. Plus kosinus x-in yerinə pi böl 4-də 2-də kökətdə 2 və yaxud da mən bunu bu şəkildə yaza bilərəm. 2 üç altında 2-də 1. Bu da nəyə bərabərdir? 2 üstün mənfi 2-də 1-ə bərabərdir. Elin 2 üstün mənfi 2-də 1-də mənfini bunu qarşıya keçirmək olur. Mənfi 2-də 1, elin 2 yaza bilərəm. Çıxılsın. 0-ı yazıram, artıq x hasildən biri. X 0 olduğuna görə ümumi hasil bizə 0 verəcək. Ona görə yazılır. Bu şəkildə yazılır. Çıxılsın bu inteqral. 0-dan pi böl 4-ə bunun 2-də 1-i var idi. Qarşıya keçirəm. Dx bölünsün kosinus kvadratı x minus bunu yazalım. İnteqral 0-dan pi böl 4-ə ln kosinus x dx yaza bilərəm. Bu olduğu kimi qalsın. Belə yazıq. Pi böl 4 vuraq. Pi böl 4-də vuraq birəm. Pi böl 4. Pi böl 4-də buna vursam, deyər mənfi pi böl 8 ln 2. Minus 2-də 1. 1 bölünsün kosinus kvadratı x-in inteqralı bizə məlumdur ki, tangens x verir. Tangens x. Sərhədləri də yazırıq. 0-dan pi böl 4-də minus. Və bunun inteqralı bizə məlumdur ki, bizim əvvəlki izahlarda vermişdim. Mənfi. Bunun inteqralı bizə nəyə verir? Mənfi pi böl 4 ln 2 plus 2-də 1 c-yə katalan sabitini verir. Onda bunun son nəticəni izləyəsən. Pi böl 4 minus pi böl 8 ln 2 minus tangens pi böl 4-də 1 alır, 0-da 0 alır. Ona görə bunun cavabı elədi 2-də 1. Çıxılsın, 2 dənə mənfi var. Plus pi böl 4 ln 2
Çıxılsın 2 də 1 deyir katalanın sadə. İndi sadələşdirəm. Pi bölü 4 olduğu kimi qalsın. Çıxılsın 2 də 1 olduğu kimi qalsın. Bunun yanını mənfi pi bölü 8 plus pi bölü 4. Nə edir? Pi bölü 8. Məlumdur. Minus 2 də 1 katalanın sadə. Deməli, verilmiş integral buna bərabərdir. Bu cavabı bərabərdir.